Birleşmiş Ştatlarda vətəndaş müharibəsindən sonra ilk dəfə müşahidə olunan zorakılığın səbəbi həm Senat, həm də Kongresin bir partiyanın, Demokrat Partiyasının əlində cəmləşməsidir. Rəqib Respublikaçılar iddia edirlər ki, bu dəfəki seçkilər öz qeyri-demokratikliyinə, insan hüquqlarının kobud şəkildə pozulmasına görə əvvəlkilərdən kəskin şəkildə fərqlənir. Bəzi ştatlarda keçirilən seçkilərdə siyahıda adı olmayan şəxslər, qeyri-legal miqrantlar, hətta ölmüş adamlar səs verir. Ekspertler bunu Birleşmiş Ştatlarda ilk dəfə tətbiq olunan yeni seçki sistemi ilə əlaqələndirirlər və bu sistemdə hər hansı pozuntuların olması da istisna deyil. Amma bu pozuntuların seçkinin nəticələrini tam saxtalaşdırması ilə bağlı iddialar nə məhkəmədə, nə də yerli ştatların kongresləri tərəfindən qəbul edilməyib. Artıq bir partiya həm icra strukturlarını, həm qanunvericiliyi, hakimiyyəti demək olar ki, ələ alıb və bundan qabaq uzun illərdə Amerikada məhz çox maraqlı bir dəyişikliklər baş verdi. Nə? Media bir partiya əlində formalaşdı. Siz baxın, bütün Amerika televiziya kanalları, Amerikanın elektron media vasitələri, hamısı Demokrat Partiyasının demək olar ki, ideologiyası altında öz fəaliyyətini göstərir. Hollywood öz filmləri ilə, öz əsərləri ilə eyni trenddə inkişaf edir və ənənəvi mühafizəkar Amerika cəmiyyətində çox ciddi bu narahatlığa səbəb olub və Trump'ın əslində elektoratı da məhz bu mühafizəkar qüvvələrdir. Trump özü ənənəvi bir siyasətçi deyil və onun tweetləri, onun açıqlamaları çox vaxt Amerikanın ənənəvi siyasi mühitinə müəyyən qədər zidd olub və bəlkə də Trump'ın məğlubiyyətinin səbəbləri də bundan ibarətdir. Baş verən toqquşmalar Amerika cəmiyyətində parçalanmanın getdikcə dərinləşdiyini göstərir. Beləliklə, ştatlar yeni reallıqla üz-üzədir. Siyasi sistemdə sol qüvvələrin artması və güclənməsi gələcək həm siyasi, həm də iqtisadi dəyişikliklərin xəbərçisidir. Təqribən 15-20 il bundan qabaq Amerikada sən sosialistsən siyasətçiyə demək və ən qədər damğa kimi və bir təhqir kimi qəbul olunurdu. Bu nəinki sosialist siyasətçilər Amerikada fəaliyyət göstərir, hətta komünist ideologiyasının təbliğatçıları da artıq Amerikanın siyasi mühitində açıq öz istəklərini ifadə edirlər. Amerikada çox ciddi siyasi sistemdə sol qüvvələrin artmağı, güclənməyi və onların müəyyən bir mediada üstünlüyü əldə etməyi Amerika Birləşmiş Ştatlarının siyasi sistemində gələcəkdə də müəyyən dəyişikliklərin və Amerika iqtisadiyyatının özündə də bəlkə də çox ciddi dəyişikliklərə səbəb ola bilər. Düşünürəm ki, Respublika partiyasında müəyyən parçalanmalar istisna deyil, yeni bəlkə sağ radikal qüvvələr meydana çıxacaq. Yəni Amerika Birləşmiş Ştatları dəyişir. Qeyd edək ki, hələ 2015-ci ildə keçirilmiş prezident seçkilərinin nəticələrinin şübhə altına alınması, kənar müdaxilələr haqqında iddiaların gündəmə gəlməsi Amerikada seçkilərin demokratikliyini şübhə altına aldı. Hazırda Birləşmiş Ştatlarda keçirilmiş son seçkilərin saxtalaşdırılması ilə bağlı Donald Trump'ın və tərəfdarlarının iddiaları, hətta bu seçkilərin üçüncü ölkələrin səviyyəsindən də aşağı olması barədə irəli sürdüyü fikirlər ekspertlər tərəfindən Amerika demokratiyasının artıq iflas həddinə çatması kimi səciyyələndirilir. Bu günlərdə Amerika Kongresində baş verən hadisələr isə təkcə demokratiyanın böhranı kimi yox, həm də super gücün əsaslarını sarsıdan hadisə kimi qiymətləndirilir. Təsadüfi deyil ki, dünya mediası Birləşmiş Ştatlarla qeyri-stabil siyasi sistemə malik ölkələr arasında paralellər aparır. Hadisələr zamanı etirazçılara qarşı şiddətin tətbiq olunması, hüquq mühafizə orqanlarının kifayət qədər qəddar davranması və bunun nəticəsində 4 nəfərin həlak olması bu iddiaların doğruluğunu sübut edir.